21 iyulda Bakı Apellyasiya Məhkəməsində hüquq müdafiəçisi Rəsul Cəfərov və Hüquq Maarifçiliyi Cəmiyyətinin sədri İntiqam Əliyevin məhkəmə prosesləri keçirildi. Həbsdə olan digər məhbuslara ayrı, mənə vaxt ayırmayın. Rəsul Cəfərovun ilkin hazırlıq mərhələsi hakim Həsən Əhmədovun sədrliyi ilə aparıldı. Bu prosesdə 3 vəsatət təqdim etdi. Rəsul Cəfərov Şüşəbənddə, yəni akvariumda saxlanılırdı və bu da bizim müdafiə işimizi qurmağa mane olurdu. Ona görə də biz vəsatət verdik ki, o müdafiəçisinin yanında əyləşsin. Növbəti vəsatətimiz onun həbs qətimkan tədbirinin dəyişdirilməsi və ev tutsaxlığı ilə əvəz olunması idi. Və üçüncü vəsatətimiz də məhkəmənin qismən istintaq keçirilməsinə bağlı vəsatət edir ki, bu vəsatətdə də biz göstərmiş izlərə çəkmiş şəxslərin statusuna xitam verilsin. Bu təəssüf ki, Apellyasiya Məhkəməsi bu vəsatətləri təmin eləmədi. Rəsul Cəfərovun məhkəmə prosesinə ailəsindən başqa heç kim buraxılmadı. Yox, rahat girmək olar. Növbəti məhkəmə prosesi 31 iyula təyin olundu. İntiqam Əliyevin məhkəmə prosesində vəkillər hüquq müdafiəçisinin şüşə qəfəsdə saxlanılmasına etiraz etdilər. Hakim Mirzəli Abbasov şüşə qəfəsin standartlara uyğun quraşdırıldığını dedi və vəsadəti təmin etmədi. İntiqam Əliyev çıxışında şüşə qəfəsdə saxlanmasını insan ləyaqətini alçaldan üsul adlandırdı. Məni burada saxlamaq üçün ciddi əsaslar olmalıdır. Vəkillərlə məsləhətləşməyə ehtiyacım var. Zalda oturanlardan mənə xətər gələr, ya məndən onlara. Bu akvariumdur. Əslində bu dəmir barmaqlıqlardan qat-qat təhqir edicidir. Bu ölçüdə müstəqil məhkəmə yoxdur. Məni, Xədicəni, Leyla Yunusu, Asif Yusiflini burada niyə saxlayırsınız? Bu hadisə Azərbaycanda məhkəmənin ədalətin nə durumda olduğunu göstərir. Vəkil Cavad Cavadov deyir ki, məhkəmə İntiqam Əliyevin adi fundamental hüquqlarını belə təmin etmədi. Müdafiə tərəfi necə mötəbər sübut təqdim elədi. Polşa Respublikası, Polşa Varşava Dövlət Universiteti professorunun xəttşünaslıq ekspertizası keçdiyi rəyi alternativ müdafiə tərəfinin təşəbbüsü ilə. Yəni bunu biz niyə elə edirik? Çünki daxili instansiyalarda, daxildə bizim belə imkanımız yoxdur. Və orada da rəy verilmişdi həmin o tapşırıq müqavilələri ilə bağlı imzalar İntiqam Əliyevə məxsus deyil. Təəssüflər olsun ki, məhkəmə bunu qəbul eləmədi. Məhkəmə hüquq müdafiəçisinin apellyasiya şikayətini təmin etmədi. Prosesin sonunda İntiqam Əliyev həbsdə olan dostlara, ədalətli cəmiyyət uğrunda mübarizə aparanlara və beynəlxalq təşkilatların nümayəndələrinə təşəkkür etdi. İntiqam Əliyev qanunsuz sahibkarlıq, vergidən yayınma, vəzifə səlahiyyətlərindən sui-istifadə maddəsi ilə 7 il 6 ay azadlıqdan məhrum edilib.